dəfələrlə teleqrama vurmuşam Mehriban xanıma, prezidentimizə, Ali məhkəmənin plenumuna. Konstitusiyaya müraciət elədim. Heç harada işə baxmadılar. Qoşulub bazımla bir yerdə baş-başa veriblər, eləyiblər. Ev alqı-satqı ediblər. Alıb satıblar. Heç harada bunun nə qolu var, nə imzası var, heç bir şey yoxdur. Dibinəcini atıblar qurbağaya. İsmayıllı rayon sakini Kəmran Kərimov himayədarı olduğu əqli qüsurlu qardaşı Natiq Kərimovun evinin qanunsuz olaraq əlindən aldığını bildirir. Onun sözlərinə görə, bacısı Ətirə Quliyeva qardaşının əqli qüsurlu olmasından istifadə edərək onun evini satıb. Şikayətçi bununla bağlı məhkəməyə müraciət etdiklərini, iki məhkəmə prosesində onların xeyrinə qərar verildiyini bildirir. Lakin sonuncu məhkəmə prosesində Bakı Ali Məhkəməsinin hakimi İlqar Dadaşov işin müddətinin keçməsini səbəb göstərərək Ətirə Quliyevanın xeyrinə qərar verib və Natiq Kərimov evindən çıxarılıb. Kəmran Kərimov qardaşı onun əqli qüsurlu olduğu üçün heç bir sənəddə imzasının olmadığını deyir. Şikayətçi məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də şikayətinin cavabsız qaldığını bildirir. Ekspertizanın rəyinə uşaqlıqdan bu insan şüuru çatışmamazlıqdan əziyyət çəkir. Onun o şüuru çatışmamazlığından istifadə edərək onu evini əldən alıblar, əlindən alıblar daha doğrusu. Bununla dəfələrlə məhkəməyə də şikayət eləmişik, məhkəmələrdə olmuşuq. Birinci inzibati iqtisadi məhkəməsinə verdiyim, onun xeyrinə verdilər. Bu insanın nə özəlləşmədə qolu var, nə yaza bilir, nə oxuya bilir. Heç bir savadı yoxdur da bu insanın. Sonra birinci inzibati iqtisadi məhkəməsi onu ekspertiziyə göndərdi. Ekspertizadan rəy gələndən sonra özəlləşməni ləğv elədi. Özəlləşmə də ləğv olandan sonra avtomatik keçir xəstənin adını ev. Ondan sonra verdilər onlar apellyasiya şikayəti. Apellyasiya şikayəti də birinci instansiyanı qüvvədə saxladı. İş getdi, çıxdı Ali Məhkəməyə. Ali Məhkəmədə də işi dala qaytardılar, güya ki, müddətini keçirdilər. Xəstə nə bilir müddət nədir? Müddətini keçirdilər, qaytardılar dala, ondan sonra verdilər onların xeyrinə. Sonra təzdənən məhkəmə, təzdənən qərar çıxartdı, evdən xəstəni çıxartdılar. İndi qardaşım qalıb quru yurtda. Heç bir hüququ, statusu olmayan bir insandır. Heç arada qeydiyyatlı deyil, heç arada elə bir yaşamır, adam havadadır. Fakt xəstənin evini əlindən aldılar.